Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 18.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovadır. Kürdistanda koronavirusdan ölüm hallar hər ədə narahatlıq doğurur. Son 24 saat ərzində 73 xəstə COVID-19-dan vəfat etdi. 4031 yeni hal aşkar edildi. Peyvənd ölkədə mürəkkəb epidemioloji fonda davam edir. İmmunizasiya çatanlığı artırmaq üçün Səhiyyə Nazirliyi Tbilisi Meriyası ilə birlikdə sərnişin avtobuslarında peyvənd üçün yer ayrılmağı nəzərdə tutan yeni bir layihəyə başladı. Avtobuslarda Respublika Xəstəxanası mobil briqadalara müəyyən edilmiş qaydalara əsasən peyvənd olunurlar. Vətəndaşlar xidməti əvvəlcədən qeydiyyat olmadan alacaqlar. İmmunizasiya Sinovac, Sinopharm və Pfizer peyvəndi ilə mümkün olacaq. Bələdiyyə nəqliyyatına əlavə müşahidə yerlərdə qurulacaq. Farketi Legal Dani və Stansiya Meydanı əvvəlcədə peyvəndinəmə prosesi bu sahələrdən başlayacaq. Tbilisdə Bokeriya klinikasında virusa yoluxan 19 yaşlı qız doğuşdan sonra dünyasını dəyişdi. Qeysəriyyə əməliyyatı nəticəsində həkimlər həyatı üçün təhlükə olmayan yeni doğulan uşağı xilas edə bildilər. Klinikadan verilən məlumata görə vəfat edən qızda xəstəxanaya yerləşdirilənə qədər tənəffüs problemləri yarandı. Səhiyyə Naziri son vaxtlar yoluxan hamilə qadınların ölümünə əks səda verərək hər bir hadisənin ginekoloqlar assosiasiyası tərəfindən araşdırılacağını söylədilər. Lakin hamiləliyin ölümcüllüyün ən çox yayılmış versiyalarından birinə geç xəstəxanaya yerləşdirilmə deyilir. Ölkədə pandemiya başlayandan bəri COVID-19 13 hamilə qadının ölümünə səbəb oldu. Son bir gündə Kürdistanda təxminən 26.500 nəfər peyvənd olundu. 12.1% tam peyvənd olundu və 26.3% ikinci dozasını gözləyir. Hər iki kateqoriyanın ümumi sayı təxminən 1 milyon 100.000 insandır. Bugün ölkənin əsas epidemiologu yaxın günlərdə ölkəyə 100.000 doza Çin istehsalı peyvənd gələcəyini açıqladı, lakin Sinopharmın mövcud ehtiyatı yalnız ikinci dozada və artıq birinci dozada qeydiyyatdan keçmişlər üçün mövcud olacaq. Amqrelicənin sözlərinə görə əhalinin böyük bir hissəsini seçim etdiyi Pfizer səhmləri isə doldurulacaq. ABŞ xəstəxanalarında yoluxmuş insanların sayı hələ də rekord həddə yüksəkdir. Kütləvi informasiya vasitələrinin yazdığına görə vəziyyət xüsusilə reanimasiya şöbələrinin COVID pasiyentləri ilə dolu olan Kentucky və Texas ağırdır. New Mexico-da vəziyyət eyni şəkildədir. Ştatdakı sağlamlıq rəsimlərinə görə xəstəxanalara köçürülən xəstələrin sayı son bir gündə 20% artıb. Texas və Kentucky xəstəxanalarına yerləşdirilən xəstələrin sayı pandemiya başlayandan bəri ən yüksək həddə çatdı. Almaniyada son bir gün 12 mindən çox insan virusa yoluxdu. Koronavirus infeksiyası bir gecədə 14 insan həyatına son qoydu. 820 nəfərin virusdan öldüyü COVID-19-un rekord sayda qeydə alındığı Rusiya mətbuatının yazdığına görə ölkə COVID-19-a qarşı 5-ci peyvəndi təsdiqləyir artıq. Koronavirus infeksiyasının yayılması səbəbindən Yeni Zelandiya hökuməti ölkəni gələn həftəyə qədər bağlama qərarına gəldi. Kaxeti-də 3 fabrik fəlakət nəticəsində ziyan görmüş kəndlərin əhalisi tərəfindən zədələnmiş üzümü alacaq. Ətraf Mühit və Kənd Təsərrüfatı Nazirinin tapşırığı ilə məhsulun idarə edilməsi şirkəti Dövlət Müəssisəsi Təbii fəlakət nəticəsində ziyan görmüş üzümü qəbul etməyə hazırdır. Təbii fəlakət nəticəsində Kaxeti-də 4-5 min hektar sahə məhv edilib ki, bunlardan 15-20 min ton üzüm gözlənilir. Qərargahın rəhbərinin sözlərinə görə zədələnmiş üzüm alqı-satqısı dövlət tərəfindən tam təmin edilir. Üzümün qiymətindən gəlincə, Kaciteli 50 tetri və Saperavi 1 lari qarşılığında satın alınacaq. Xatırladaq ki, gecə saatlarında yağan dolu və güclü külək Telaviq, Vareli və Qurcani bələdiyyəsinin təxminən 10 kəndinə təsir edib. Üzüm bağları və birlik bitkilər demək olar ki, tamamilə məhv olunub, ağaclar uçub, elektrik xətləri və evlərin damları zədələnib. 90 nəfər dünyasını dəyişib, 150-dən çox insan yaralanıb. Bunlar Kabil Havalimanı yaxınlığında iki partlayışın nəticəsidir. Hücum nəticəsində 13 amerikalı hərbiçisi həlak olub. Hadisənin məsuliyyətini İslam dövləti öz üzərinə götürür. ABŞ intiharçıların terror təşkilatının Əfqanistan qanadının üzvləri olduğunu söyləyir. ABŞ prezidenti artıq Pentagona terrorçuların liderlərini və infrastrukturuna hücumlar hazırlamağı tapşırıb. Onların sözlərinə görə terror aktlarına baxmayaraq Kabil Havalimanından təxliyə davam edəcək.
Gürcüstan prezidenti Salom Zurabişvili Kabildə baş verən terror hücumunu qınayır. Bu barədə prezident Twitter sosial şəbəkəsində yazır. Kabildə terror hücumunu sərt şəkildə qınayıram. Həlak olan Əfqan dinc vətəndaşları və Amerikalı hərbiçilər üçün dua edirəm. Təxliyə dinc şəraitdə davam etməlidir. Gürcüstan təxliyə edənləri və zorakılığa qarşı həmrəyliyini ifadə edənlər də səkiləməyə davam edir, deyə Zurabişvili yazır. Həmçinin Xarici İşlər Naziri David Salqaliani də Twitterdə hadisələrə əks səda verir. Kabil aeroportunda terror hücumu tamamilə qınanılır. Həlak olanların ailələrinə, o cümlədən ABŞ hərbiçilərini həmrəyliyimi bildirirəm. Gürcüstan terrorizmlə mübarizədə beynəlxalq ictimaiyyətlə birgə durur ki, Əfqanistanda və onun xaricində zorakılıq, xaos sona yetsin, deyə Zalqaliyan yazır. Gürcüstan tərəfdaşları tərəfindən Əfqanistandan təxliyə edilən sərnişinlərin köçürülməsi prosesinə fəal iştirak etməyə davam edir. Tbilisi Beynəlxalq Hava Limanında və Hava Limanı yaxınlığındakı Gürcüstan Müdafiə Qüvvələrinin hərbi bazasına regional tranzit qovşağı yaradılıb. Burada Gürcüstan və Norveç, İsveç, Finlandiya və digər NATO üzv ölkələrinin mülki işçiləri iştirak edir. Əfqanistandan başqa ölkələrə səyahət edən sərnişinlərə ilkin tibbi yardım göstəriləcəyi bölgədə çadırlar və tibb məntəqələri qurulub. Gürcüstan Müdafiə Qüvvələri gündəlik düşərcə xidməti göstərirlər. Beynəlxalq şəffaflıq Gürcüstan və ədalətli seçkilər seçki məcələsində edilən dəyişiklikləri qiymətləndirir və tövsiyələr dərc edir. Onların fikrincə seçki məcələsində edilən dəyişikliklər seçki komissiyasının tərkibi və seçki sistemi də daxil olmaqla bir çox məsələləri daha ədalətli və daha yaxşı tənzimləyəcək, lakin qanun gələcəkdə fundamental islahatların davam etdirilməsini tələb edir. Hər iki QHT hesab edir ki, qəbul edilmiş düzəlişlər əsasən qarşıdan gələn seçkilərin hüquqi çərçivəsini tənzimləyəcək və sabit, dayanıqlı seçki qanunvericiliyinin yaradılması təmin etməyəcək. Gürcü ordusu Merliyə namizədlərini irəli sürməyə davam edir. Bugün Başnazir Poti Merliyindən namizədi Bekava Çaraca və majoritar namizədləri təqdim etdi. Parlamentin sədri, İqtisadiyyat İnfrastruktur Nazirləri sözlə çıxış ediblər. İdarəçi heyət nümayəndələri Poti-də həyata keçirilən layihələri nəzərdən keçirdilər, əhaliyə fəaliyyət planını təqdim etdilər və onlara dəstək verməyə çağırdılar. Bundan əvvəl Gürcüstanın başnaziri Xobi Milliyə namizədi David Burkiyanı irəli sürmüşdü. Avropalı Gürcüstan Partiyası Telavi Regional Təşkilatının üzvü Nino Qalaxvaridze və 19 yaşlı oğlu Zakro Kusraşvili Telavi polis idarəsindən gecə yarısına qədər dindirildilər. Polis idarəsindən ayrılan Kusraşvili qaçırılmanın olmadığını və anasından onun telefon zənginin səhv başa düşdüyünü söylədi. Zakronun anası da hadisəni anlaşılmazlıq adlandırdı və bu faktın siyasətlə heç bir əlaqəsi olmadığını bildirdi. 19 yaşlı Zakro Kusraşvilinin oğurlanması barədə dünən gün ortadan sonra Avropalı Gürcüstan Partiyası və ailə üzvləri məlumat verdilər və Gürcü ordusunun üzvləri Zakro Kusraşvilini oğurlamaqda ittiham olundular. Anası 26 avqust gün ortadan sonra oğlunun güya Gürcü ordusu tərəfdarlar tərəfindən qaçırıldığını söylədi. İş üzrə cinayət məcəlləsi ilə əlaqədar istintaq başladıldı. Bu siz 18.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 20.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.